COP29-la əlaqədar dövlət orqanlarında iş rejimi dəyişəcək. Nazirlər Kabineti bununla bağlı dövlət qurumlarına müvafiq tapşırıq verib. Beynəlxalq tədbirin əhəmiyyətli iştirakçıların sayı nəzərə alınaraq Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu üzrə bəzi nazirlik və təşkilatlarda işə cəlb edilən işçilərin sayı ən çoxu 30% təşkil edəcək. İşçilərin qalan hissəsi məsafədən işləyəcəklər. Həmçinin əməkdaşlar növbəlilik qaydasında işə cəlb olunacaqlar.